Salam, yenidən sizlərləyəm. Dəyərli izləyicilərim, sizləri xoş gördük. Mən bugün damla şokoladalı kurabiyə hazırlayıram. Bunu sizlərlə paylaşmaq istəyirəm. Lazım olan ərzaqlar: 3 ədəd yumurta, 6 stəkan un, 3 stəkan şəkər tozu, 1 stəkan damla şokoladı götürmüşəm, 1 çimdik duz və qabartma tozu. Yağımı da, əziz izləyicilərim, 300 qram kərə yağı sadəcə yumşaltmışam, dağ eləməmişəm. İndi xəmirimi hazırlayıram. İlk öncə sındırıb hazır qoyduğum yumurtalarımı əlavə edirəm və şəkər tozunu əlavə edirəm. Üzərindən yağımı əlavə edirəm. Bir çimdik duz atıram və bunu yaxşı-yaxşı qarışdırıram. Daha sonra az-az unumu əlavə eləyəcəm. İndi unumu əlavə edirəm. Əziz izləyicilərim, mən yəni 3 porsiyon bişirirəm. Siz istəsəniz bunu 1 və yaxud 2 porsiyonda bişirə bilərsiniz. Yəni 1 porsusu, 1 yumurta, 2 stəkan peso, yəni şəkər tozu, 2 stəkan un, 1 stəkan şəkər tozudur. Mən 3 porsiyon elədiyimə görə çox eləmişəm. Xəmirimi hazırlayım. Qabartma tozunu da əlavə eləyib xəmir yoğururam. Gördüyünüz kimi xəmirim hazırdır. Gözəl yumuşaq xəmir alındı. İndi bunu belə biraz yayıb damla şokoladını əlavə eləyirəm. Yəni zövqə görə siz istəsəniz şokoladı yarım stəkan da əlavə eləyə bilərsiniz. Şokoladla bərabər bunu biraz yoğururam. Və sonda bunu qoz yumruluğunda yumrulayıb hazırlayıram. Belə əlimlə biraz yastıladıb listə düzürəm. Gördüyünüz kimi kurabiyələrimi listə düzdüm. İndi isidilmiş 180 dərəcə, 170-180 dərəcəli sobada təxminən 15-20 dəqiqə bişirəcəm. Yəni bu tez hazır olan bir kurabiyədir. Əzizlərim, kurabiyələrim hazırdır. Çox dadlıdır. Görünüşü də gözəldir. Əgər bəyəndinizsə, bəyəndi düyməsinə basın və abunə deyilsinizsə, kanalıma abunə olun. Yeni-yeni videolarda görüşənə qədər.